Azərbaycanda əhalinin gündəlik tələbat malları, o cümlədən qida məhsulları ilə tələbatının ödənilməsində heç bir problem yoxdur. Bunu İqtisadiyyat Naziri Mikail Cabbarov son günlər mağazalarda müşahidə olunan kütləvi alışla bağlı məsələyə münasibət bildirərkən deyib. Nazir qeyd edib ki, hazırda ticarət şəbəkələri, mağazalar və ambarlarda gündəlik tələbat malları, o cümlədən ərzaq məhsulları ilə bağlı kifayət qədər ehtiyat mövcuddur və panikaya heç bir əsas yoxdur. Həm strateji ehtiyatlarına, həm cari qalıqlarına, yerli məhsulların həm qida, həm qeyri-qida əsas istehsalçıları ilə görüşlər, əsas idxalçıları ilə görüşlər keçirmişik və bugün ölkədə bir neçə aylıq bütün əsas məhsullar üzrə ehtiyatlar mövcuddur. Mal və məhsulların kifayət qədər ehtiyatı var və alınan mallar qısa müddətdə yeni mallarla əvəz olunur və əvəz olunacaq. Mikail Cabbarovun sözlərinə görə iqtisadi təhlükəsizlik məsələsi daim Azərbaycan hökumətinin diqqət mərkəzində olub. Ölkənin ərzaq təhlükəsizliyinin etibarlı təmin olunması üçün ehtiyatlar mütəmadi monitoring olunaraq qiymətləndirilir. Hazırda koronavirus təhlükəsi ilə əlaqədar olaraq ölkəmizin sərhədlərində tətbiq olunan məhdudiyyətlər isə yük daşımalara şamil edilmir. Mövcud vəziyyət istər Azərbaycanda, istər bölgədə, istər dünyada insanların hərəkətinə məhdudiyyəti nəzərdə tutur. Malların, məhsulların hərəkətinə heç bir məhdudiyyət tətbiq edilmir. Bunun aydın nümunəsi də deyək ki, qonşu İran İslam Respublikasının misalında biz bunu görə bilərik. Siz bilirsiniz ki, artıq 2 həftəyə yaxındır ki, xüsusi qərar yaxın və hökumətin qərarına əsasən İran vətəndaşlarının ölkəmizə girişinə məhdudiyyət, xüsusi rejim tətbiq edilsə də, amma malın, məhsulun istər Azərbaycanda, Azərbaycana idxal olunan malın, istər tranzit mallarının gediş-gəlişinə heç bir məhdudiyyət yoxdur. Nazir hökumətin iqtisadi sahədə vəziyyətə nəzarət etmək üçün bütün vasitələrə malik olduğunu vurğulayıb. Qeyd edib ki, yerli istehsalın artırılması üçün dövlət tərəfindən əlavə dəstək tədbirləri həyata keçiriləcək. Həm koronavirusun, həm dünya bazarlarında baş verən neft qiymətlərinin dəyişməsindən irəli gələrək biz il ərzində iqtisadi fəallığın dəstəklənməsi alətlərini araşdırırıq. Onlardan biri də birmənalı şəkildə yerli istehsalın artırılması, yerli istehsala əlavə sifarişlərin verilməsi və o cümlədən dövlətin resurslarından, dövlətin maliyyə vəsaitlərindən lazım olduğu halda və təqdirdə bundan istifadə etmək üçün. Son günlər istehlak bazarında tibbi vasitələrə, spirt və tibbi maskalara tələbatın artmasına gəlincə, Mikail Cabbarov hazırda bu məhsulların təchizatında heç bir çətinliyin olmadığını bildirib. Yaxın həftələrdə isə Azərbaycanda tibbi maskaların istehsalı üzrə yeni müəssisə işə düşəcək. Ən çox tələbat və tövsiyə olan dezinfeksiyalar üçün istifadə olunan spirt istehsalına gəldikdə Azərbaycan tam həcmdə özünü təmin edir. Bizim hətta ixrac imkanlarımız da böyükdür və biz ölkəmizi davamlı olaraq spirtlə təmin edə bilirik. Tibb maskalarına gəldikdə addımlar atılıbdır və biz gözləyirik ki, növbəti həftələr ərzində ölkəmizdə iri həcmli tibb maskalarının istehsalı müəssisəsi fəaliyyətə başlayacaqdır. Avadanlıq alınıbdır, ölkəyə gətirilir. Nazir son günlər ticarət mərkəzlərində, mağazalarda müşahidə olunan istehlakçı davranışına dünyanın hər yerində rast gəlindiyini, lakin mövcud şəraitdə insanların belə mərkəzlərdə kütləvi toplaşmasının Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə uyğun olmadığını diqqətə çatdırıb. Bir daha əhalinin gündəlik tələbat malları, o cümlədən ərzaq məhsulları təchizatında heç bir narahatlıq olmadığını qeyd edib.